Yevlaxda polislər sakinlərə tibbi maskalar paylayıb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən koronavirus pandemiyasının əhatə dairəsinin genişlənməsinin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Belə ki, rayon ərazisinə pandemiyadan əziyyət çəkən vətəndaşlara maddi yardımların verilməsi ilə bağlı yerli idarələrin və bankların önündə yarana biləcək sıxlığı nəzərə alaraq polis əməkdaşları bu ərazilərə xüsusi olaraq nəzarət edir. Həmçinin vətəndaşlara tibbi maskalar paylanılıb və sosial məsafənin qorunmasının labüdlüyü barədə məlumat verilib.